Bayağıki abzorları çekip kurandan sonra bir yarım saatten sonra poştan yine zenk geldi ki bir fasıl kadı geldi. Onu götürdüm, üstüne kıymetin 1.78 yazıblar. Nomen direkt nomenlere göre baktım, prinsipi həmin kıymet değil, biraz deyil, dəfələrle bağladığını özlerine sərf edilen variantı yazıblar. İndi aşağı görək o nədir? Daha doğrusu mən bilirəm nədir, bu saatdir. Nasıl size de göstermek istedim, bu ne saat? Bu hiçbir siparişle gelmiyor, bu özüm şimdi. Şimdi içinden koymuyorlar. Dediğim, haradasa bir ay müddətinə bugünlere gelip çıktı. Təxmini bir ay çekti. Dostum ki, bu kurpalardan çok koyuyorlar. Belə bir saatdir. Bu firmanındır. Gəl həmişə kimi linki yerləşdirəcəm videonun sonunda. İndi açım görün bu keyfiyyət çəncədir. Garanti sertifikatı. Şimdi nələr eləmək olar, nəyə eləmək olmaz. Bunu bir linki qoyacağım özünüz. Baxabilirsiniz, əsas məsələ. Bu saat silikon dəmirdən prinsipi yumuşak bir silikondur. Əsas məsələ bu qoldan necə görsənəcək. Prinsipi xoşum gəldi bu saatdan mənim. Ona görə də özüm üçün sifariş verdim. İminla silikonu, iminla bu rəng. No, maqazində rənglər çoxdur. Acaba bu yerlər hələ demiri bağlanan yerlər hələ bağlıdırlar. Birinci dəfə istifadədə onu biraz mürəkkəbləşdirəcək. Saat necə bir saatdir? Ayın tarixi, dəqiqə. Bunu satıcıdan soruşmuşdum. Dediyinə görə bunların hamısı işləyir. Qanlı qrupların hamısı işləyir. No, yox deyib, hər bir halda yazacağım. Firması, Water Assistant yazıblar. Bunun nə qədər suya davamlıdır, biraz şübhə doğurur. Hər bir halda bu da bu saat. Həmişəki kimi sadə olan linki də videonun altına yerləşdirəcəm. Qiyməti düzdür. Belə deyək, burada göstərilən qiymət deyil, rəylə bu göstərilən qiymət deyil. Dəfələrlə baxadır. Bu hər bir halda, indi belə qiymətləndirib.